Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Ticarət mərkəzində atışma. Ölənlər var. Ticarət mərkəzinin yaxınlığında baş verən silahlı insident nəticəsində ölənlərin sayı 9 nəfərə çatıb. Bu barədə oxu24.com.cnn.ə istinadən xəbər verir. Qeyd olunub ki, şəhər yanğın söndürmə xidmətinin rəisi Jonathan Boyd jurnalistlərə bildirib ki, 7 nəfər hadisə yerində keçinib, 2 nəfər isə xəstəxanaya aparılarkən yolda ölüb. Daha 7 nəfər güllə yarası alıb, onlardan 3-ünün vəziyyəti ağır, 4-ünün vəziyyəti stabildir. Hadisə şahidləri bildirib ki, atəş açan şəxs sadəcə olaraq səki ilə addımlayıb və ticarət mərkəzinə tapançadan atəş açıb. Allen polis rəisi Brian Harvey vurğulayıb ki, hücum edən şəxs hadisə yerində olan polis tərəfindən zərərsizləşdirilib.